Değerli dostlar, hörmətli AK qrupun izləyiciləri, salamlayıram hər birinizi. Bugün sizlərə Balakənd şəhərinin Heydər Əliyev prospektində olan gözəl bir yol kənarında torpaq sahəmizi təqdim edəcəm. Torpaq sahəmiz, gördüyünüz bu torpaq sahəsidir dostlar. Böyük bir ərazisi vardır, ümumi sahəsi 25 sotdan ibarətdir. İndi sizlərə ətraflı olaraq hər bir tərəfin video təqdimatını verəcəm. Deməli, gördüyünüz kimi dostlar, Balakənd Zaqatala avtomagistralında tam yolun kənarında yerləşir. Yola düşən hissəsi kifayət qədərdir. Deməli, yola düşən hissəsi dostlar 35 metrdir. Bu da gözəl bir göstəricidir. İstədiyiniz məqsədlər üçün istədiyiniz tikintini apara bilərsiniz. Belə deyim, 25 sotun 10 sotu qarşı tərəfinə düşən hissəsi həyət yanıdır, yəni yaşayış məntəqələri üçün nəzərdə tutulmuş torpaq sahəsidir. Arxa tərəfində isə dostlar, belə deyim, kənd təsərrüfatı təyinatlıdır. Yəni, gözəl bir ərazidə, yol kənarında torpaq sahələri axtaranlar buyursunlar, AK qrup şirkəti ilə əlaqə saxlasınlar. Əlavə olaraq onu da nəzərinizə çatdırım ki, torpaq sahəsindən əlavə olaraq yola düşən hissəsində parkovka üçün nəzərdə tutulmuş geniş bir hissəsi vardır dostlar. Buranı da maşınların saxlanılması üçün nəzərdə tutulmuşdur. Yəni, böyük bir obyekt inşa etdirdikdən sonra buranı parkovka kimi istifadə edə bilərsiniz. Daxilinin görüntüsünə baxaq dostlar. Gördüyünüz kimi daxilidir. Ümumi qeyd etdiyim kimi 25 sot sahəsi vardır. Baxa bilərsiniz. Yan tərəfi bağlıdır. Hündür hasar alınmışdır. Yan tərəfi gördüyünüz kimi. Yəni qeyd etdiyim kimi yola düşən hissəsi də 35 metrdir. Bu da gözəl bir göstəricidir. Yəni bu fürsəti əldən verməyin dostlar. Qiymət 95 min manata təklif olunur. Qiymət yüksək deyil. Çünki bugünkü bazar qiymətlərinə nəzər salsaq, həqiqətən də dostlar, bizim torpaq sahəmiz sərfəli qiymətə təklif olunur. Çünki qeyd etdiyim kimi, yol kənarında istədiyiniz obyekti inşa edə bilərsiniz. Restoran kimi qarşı tərəfində inşa edib, digər tərəfindən də istifadə edə bilərsiniz. Yəni, 25 sot ümumi sahəsi vardır. Kupçalıdır, bütün sənədlər əldədir. Qeydiyyat, notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən qeyd etdiyim əmlakı alaraq adınıza keçirə bilərsiniz. Əlavə olaraq onu da nəzərinizə çatdırım ki, buradan Balakənd Aspetrol yanacaq doldurma məntəqəsinə yaxın bir məsafədir dostlar. Yəni gördüyünüz kimi yan tərəfləri də obyektlərlə əhatə olunmuşdur. Yəni gözəl bir torpaq sahəsidir dostlar. Həqiqətən də alan uduzmaz. Alın, gözəl bir binanın inşasını aparın və belə deyək, ay ərzində müəyyən qədər gəlir əldə edin. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdarım. YouTube kanalımıza abunə olmağı unutmayın. Çəkdiyimiz video çarxları paylaşın. Paylaşın ki, əmlak axtaran dostlarınız axtardıqları əmlakı AK qrup şirkətində tapsınlar. Sağ olun.